Bir şair kimi, xalqının içərisindən çıxmış bir ziyalı kimi qeyd etmək istəyirəm ki, xalqımız çox pis durumdadır, ağır vəziyyətdədir. Siyah ilə, gedib adını nisiyə dəftərinə yazdırmaqla çörək alan ailələr, mən çox tanıyıram belələrini. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə şair Yaqub Məğrurdur. Yaqub müəllim, xoş gördük sizi. Xoş gəlmişsiniz. Təşəkkür edirəm Yaqub müəllim. Yaqub müəllim, şairlər adətən xalqın ruhuna yaxın olur, xalqın ruhunu daha yaxşı anlayır. Siz də bu cəmiyyətdə olan, üzdə olan adamlardan birisiniz, insanlarla sıx əlaqəniz var. Bugün xalqın vəziyyəti necədir? Şamil müəllim, mən sizin kanal vasitəsilə bütün bizi izləyənləri, tamaşaçılarımızın hamısını salamlayıram ilk öncə. Təşəkkür edirəm. Və sualınızla əlaqədar qeyd etmək istəyirəm ki, mən bir ziyalı kimi, həm də dediyiniz kimi, şair kimi, sinəm doludur, düzdür, ancaq bir bəndlə ifadə eləyəcəm, bir il şairiyəm, xalqa sözüm çox, millət aşıqiyəm, könlüm, gözüm tox, düşmənə, satqına, nankör yaltağa, qəlbimdə nə səbir, nə də dözüm yox. Həqiqətən də ifadə etdiyim kimi, bir ziyalı kimi, xalqın içərisində sizin də qeyd etdiyiniz kimi olan adamım, hal-hazırda məcburi köçkünlərin məskunlaşdığı yerdə, Qovupark yaşayış kompleksində yaşayıram və hər gündə təmasda oluram. Deməli, aydın məsələdir ki, Respublikadakı ictimai-siyasi durumla əlaqədar, eyni zamanda bu durumdan doğulan həmin xalqın, cəmaatın, məcburi köçkünlərin və maddi vəziyyətini mən hər gün görürəm, hər gün qarşılaşıram. İşə gələndə, axşam işdən gedəndə qarşıma çıxan adamlar hamısı, baxıram ki, hamısı sınıxmış vəziyyətdə, acından əziyyət çəkən insanlar, onların suallarına mən görürəm ki, insanlar nə vəziyyətdədir. Həqiqətən də hamısının bir dənə sualı var. Bu iş, vəziyyətin axırı haça qurtaracaq? Nə ilə qurtaracaq? Necə olacaq? Mən də imkanım daxilində onlara izah edirəm, çalışıram ki, nə rəhbərlikdən xalq narazı düşməsin. Bəziləri kimi mən xalqı ölkə rəhbərliyinə qarşı köklənməsi istiqamətində danışmıram. Bir, ikinci, çünki dövlət dövlətdir. Dövlətlə millət vahid olanda daha güclü olur. Bizdə dövlətlə xalqın, millətin birliyi olsaydı, o 44 günlük savaşdakı vətən savaşında yumruq kimi birləşən əskərlərimiz kimi, yəni xalqımız da olsaydı, yəqin ki, millətimiz bu duruma düşməzdi. Hal-hazırda açığın, yəni konkret olaraq qısa laxanik şəkildə qeyd edim ki, xalqımız azlıq çəkir. Xalqımızın vəziyyəti, maddi vəziyyəti həddindən artıq pisdir. Mən yəni açıq danışacağım burada. Ölkə rəhbəri də istəyir məndən incisin, istəyir inciməsin. Mən ziyalı kimi sözümü deyirəm. Siz dediğiniz kimi bir şair kimi, xalqının içərisindən çıxmış bir ziyalı kimi qeyd etmək istəyirəm ki, xalqımız çox pis durumdadır, ağır vəziyyətdədir. Yəni, insanlar var ki, dükanlarda mən siyahları görmüşəm. Gündəlik Allahın çörəyini, o çörəyin də qiymətini qaldırıb qoyublar 7-ci qatda. Bəli. Və hal-hazırda siyah ilə gedib adını nisiyə dəftərinə yazdırmaqla çörək alan ailələr, mən çox tanıyıram belələrini. İmkan düşəndə mənim özüm də maddi durumu o qədər yüksək səviyyədə olmayan bir insanım. Ancaq onunla bərabər çoxlarına əl tuturam. Yəni çıxışıma baxanlar özləri təsdiqləyəcəklər ki, həqiqətən tanıyan adamlar biləcəklər, deyəcəklər ki, bəli, həqiqətən də Yaqub müəllim falan vaxtı mənə bu köməkliyi göstərdi. Ancaq tək Yaqub müəllimlə, Yaqub müəllimin simasında bir çox ziyalıların deməli belə yardımları ilə millətin maddi durumu heç vaxt düzəlməz. Heç vaxt düzəlməz, bu dövlət səviyyəsində həll olunmalıdır. Pensiyalar təcili qaldırılmalıdır, ən azından. Mən özüm çıxışlarımda dəfələrlə demişəm, 49 il müxtəlif vəzifələrdə işləmiş adamam, mənə 250 manat pensiya təyin ediblər. Bu saat mən özüm də həqiqətən ağır durumdayım. Yenə orta məktəbdə işləyirdim, ayda 430 manat maaş alırdım. İndi hal-hazırda o da kəsilib deyib pensiyaya çıxandan sonra, deməli, 250 manata mən sığınmış bir insanım. İndi mən bu vəziyyətdə olanda,
Yəni söz demək qudretimdə var. Şeirlərimdə də, siyasi şeirlərimdə çoxdur. Mətbuatda gedən yazılarımda da həmişə bu durumu mən tənqid edirəm. Ancaq bununla bərabər indi bu vəziyyətdə, mən bu vəziyyətdə olanda gör xalqın digər aşağı təbəqələri gör nə vəziyyətdə olur. Və eyni zamanda xalqımızın bu vəziyyətə düşməsində mən tək ölkə rəhbərliyini günahlandırmıram. Məmur korpusunun rolu nə dərəcədədir? Elə yer gəlmişkən bu vəziyyəti yaradan məmurlardır mı? Yox, tək məmurlar deyil. Məmurlar yəni bu vəziyyəti yaradanda da gecə gündüz fikirləşirlər. Fikirləşib, qorxa-qorxa, həyəcanla bunu hansısa bir qanun çıxartmamışlar. Qabaq, yüz ölçüb, bir biçib bunu qaldırırlar. Əvvəlcə bir şayə yaydılar ki, qiymətlər qalxacaq. Ki, əhalinin, xalq kütlənin fikrini öyrənmək üçün. Görürlər ki, dinən yoxdur. Sonra müəyyən bir şeyin qiymətini qaldırırlar. Görürlər, dinən yoxdur. Sonra digər şeylər. Bir də gecənin birində bir də görürsən ki, Tarix Şurası bütün qiymətləri qaldırdı. Hər şey Azərbaycan Respublikasında benzindən asılıdır sanki. Benzinin qiyməti qalxmaqla bütün ərzağın qiyməti qalxır. Eyni zamanda, yəni mən bunu mütləq qeyd eləməliyəm ki, dediyim kimi, əvvəlcə bu şayələri yaymaqla qiyməti bir dəfə qaldırırlar. Əhalinin də sakitləşməsi üçün deyirlər ki, yaxın günlərdə qiymət, yəni maaşlar da qalxacaq, pensiyalar da qalxacaq, kasıb təbəqəyə verilən yardımlar artacaq. Bir neçə ay gözləyirlər. Və bir neçə aydan sonra deməli pensiyaların, maaşların artması ilə əlaqəli qərar çıxanda ikinci dəfə qalxır. Bütün ərzağın da qiyməti, benzinin də qiyməti. Yəni belə olmaz. Dövlət xalqa güvənməlidir. Ay dövlətin rəhbəri də, prezidenti də bu daimi vəzifə deyil ki, bu gün sabah məsələn prezident gedəcək yerinə başqa qüvvə gələcək, başqa bir prezidentimiz olacaq. Vəzifə müvəqqəti olan şeydir. Ancaq bunu elə nizamlamaq lazımdır ki, sanki yani bu dövlət bir texnikadır. Onun texnikanın rolu kimlərinsə əlində olur. 5 il biri həmin rolu idarə edir. Bir 10 il başqası idarə edir. Amma bu elə qurulmalıdır ki bu dövlətçilik. Burada birinci növbədə əhalinin güzəranı nəzərə alınmalıdır. Əhalinin vəziyyəti nəzərə alınmalıdır ki bu əhalidə narazılıq yaranmasın. Şəxsən mən çox narazıyam dövlətimizin daxili siyasətindən. Millətə xalqa etdiyi bu zülmlərdən həddindən artıq narazıyam və şiddətlə qınayıram mən bu vəziyyət. Yaqub müəllim, dediniz kimi xalq acdır. Bu vəziyyətdə deputatların bir təsiri varmı? Bu vəziyyətin yaranmasında onların rolu varmı? Bildiyimiz kimi Milli Məclisin deputatları yəni qanunverici bir orqandır. Qanunların, qərarların qəbul edilməsi üçün yaradılmış bir qurumdur. Yəni, prezident aparatından sonra ikinci qurumdur. Ancaq bunlar deputatlar seçilməmişdən qabaq xalqın içərisində çıxırlar səs toplamağa. Burada da yəni, düzgün qurulmuyubdur seçki kampaniyası. Çıxırlar, boğazdan yuxarı vədlər verməklə xalqın səsini topluyurlar. Gedirlər Milli Məclisin o qapısından içəri girib, mandat alandan sonra çevrilib olurlar tamamilə bambaşqadan. Sanki dünənə qədər qapı-qapı düşüb yalvaran bunlar deyilmiş. Nə xalqın səsinə səs verən var, nə xalqın bu durumunu görən var. Hamısı, mən çox narazıyam deputatlarımızdan. Ona görə ki, ölkə prezidentinin qarşısında bunların birbaşa vəzifəsidir. Çünki xalqın içindən seçilib getmiş insanlardır bunlar. Seçicilərlə görüşməlidirlər. Ölkə prezidentinin qarşısında və deməli, məsələ qaldırmaqdan ki, filan-filan problemlər var. Əksinə, hamısı mütü bir qul kimi, ancaq yaltaqlanmaqla məşğuldurlar. Mən o Cəlilabaddan bir deputat var, nədir adını da bilmirəm. Yəni, danışanda içindən özünün özünə olan etirazına sifətində ləkələr yaranıbdır o adamın. Deməli, sanki sifətinin bir tərəfində dünyanın xəritəsi, digər tərəfində Azərbaycan xəritəsi yaranıb, ləkə-ləkədir. Özü də bilir ki, yalan danışır, özü də bilir ki, yaltaqlanır. Cəlilabadda nə qədər deməli, problemlər var. Prezident aparatında o Cəlilabadın xalqını, cəmaatını incidən məmurlara dəstək verən adamlar var. İndi mən ad çəkmirəm etika naminə. Özləri çəkirlər, ancaq sosial şəbəkələr doludur belə, YouTube-da doludur belə çəkilişlər, videolar. Biz də izləyirik qarşımıza çıxanda. Mən təkcə işimi gücümü atıb izləmirəm. Görürsən ki, sosial şəbəkələri girəndə adamın gözünə girir həmin çəkilişdə. Baxırsan ki, qan ağlayır millə. Cəmaat qan ağlayır orada. Üstəlik də, deməli, kim də
səsini çıxartsa, buna etiraz eləyən adamları da deməli prezidentin kölgəsində daldalananlar, o məmurlar, müxtəlif vəzifə daşıyıcıları göstəriş verirlər yerlərdə hamısını tutub həbs eləyib, aparıb müəyyən müddətə. Heç bir günahı olmadan. Nədir, nədir bu adam haqqını tələb eləyir? Ə qardaş, haqqını tələb eləmək nə vaxtdan günah sayılır, nə vaxtdan cinayət sayılır? Belə olmaz axı. Belə olmaz. Eləcə də mitinqlərə gəlmək istəyən adamlar, bu adamları heç kim ora haylayıb gətirmir. Vətəndaş çıxır deyir ki, oğlum şəhid olun. Oğlumun nə meydi gəlməyib, nə də ki şəhidli statusu verməyib. Bu adamın dilin kəsmədə o günü bir Adil Əliyev idi, Səfərən Mürədə çıxdı, orada söz verdi ki, Milli Məclisin qarşısında o şəhid ailələr, xanımlar mitin keçirirdilər, orada söz verdi ki, mən baxacam. Halbuki Adil Əliyevdən öncə həmin deməli, vətəndaşların seçicisi olduğu deputatla görüşüblər dəfələrlə, deputatlarla. Onlara fikirlərini bildiriblər, ərzədə yazıb veriblər, ancaq heç bir tədbir görülmüyü. Niyə görə, əgər gedib Qarabağda döyüşdə şəhid olubsa, lap ön cəhədə olmayıb, arxada silah susat daşıyıb bu adam. Günlərin bir istirahatlərlə vurulubdur, gəlib bu adam şəhid olubdur. Niyə buna status verilməməlidir? Başa düşmürəm. Yəni, demək istəyirəm ki, Milli Məclisin deputatları çox hissəsi, necə deyərlər, yalnız yataqlığına məşğuldurlar da. İndi orada bir neçə nəfər, o 125 deputatda qoy 25 nəfəri mən dediyim kimi olmasın. Qalan bir 100 nəfəri ən azından 2 ay hissi doğurur bunların çıxışlarına baxanda. İstəyir, o özünü müxalifət adlandıran, müxalifət cəhəsinin adamları adlandıran deputatlar, istəyirsə də hakimiyyət yönlülü deputatlar. Hamısı eynidir. O mandat alandan sonra, Milli Məclisin iclasları başlayandan sonra xalq da yaddan çıxır, hər bir şey yaddan çıxır. Yəni, mən o Milli Məclisin yenidən buraxılmasını və yenidən yeni seçkilərin təyin olunmasını tərəfdarıyım. Deputatların fəaliyyətini bu cür bəyənmirsiniz. Bəs ziyalıların xalqın dərdini, bir ahnaləsini üzərə çıxartmasını, danışmasını necə? Bu barədə nə düşünürsünüz? Onlar xalqın səsi ola bilirlərmi? Qətiyyən ola bilmirlər. Yəni, Milli Məclisin, hər şey o Milli Məclisdən gəlir. Eləcə də prezident aparatından gəlir. Bax, açıq danışaq da, açıq deyirəm. Elə bilirsiniz, prezident İlham Əliyevin xoşuna gəlir. Bəli, onun xoşuna gələ bilər də, xoşuna gəlməyə də bilər. Ancaq inanız ki, üzdə onlara xoş münasibət göstərən prezident tək bizim ölkədən getmir. Arxada onların yed arxa dönərinə söhür ki, belə də kişi olar. Nə qədər yaltaqlanmaq olar. Eyni zamanda tək o Milli Məclisdən, mən prezident aparatından getmir söhbət. Eyni zamanda onların da yəni milləti bu qədər əzməsinin səbəbi səbəbkarlar. Elə bizim ziyalılardır. Müəllimlər, mən özüm də deməli iş fəaliyyətimin, iş dedim 49 il iş stajım var. Onun hardasa 35-36 ilim müəllimliyə keçib. Mən dəfələrlə orta məktəbdə işləyəndə də irad tutmuşam onlara. Görmüşəm ki, mənə belə qəribə baxırlar. Elə bilirlər ki, sanki mən bu millətdən deyiləm. Sözün düzün danışanda acı olur axı. İrad tutanda görürsən ki, qınırlar, gedib adamın daldasında 100 lira söz uydururlar. Belə filan. Ancaq ziyalılarımız məsələn, elə necə deyirləri, ziyalılarımızın o çox üzülünüyünü biz seçkilərdə görürük. Hamısı müəllimlərdən istifadə edirlər. Mən demirəm ki, bunu şəxsən prezident eləyir. Bunu konkret bilmədiyimə görə, dəqiq bilmədiyimə görə mən onu deyənmərəm. Amma ola bilər ki, göstəriş ondan gəlir ki, nəyin bahasına olursa olsun, mən seçilməliyəm. Bunu da reallaşdıran, həyata keçirən, onun tapşırığını yerinə yetirən icraçı məmurlardır. İcraçı məmurlar da istifadə edirlər, məsələn, rayon icra hakimiyyəti başçıları, məktəb direktorlarına göstəriş verir, məktəb direktorları ən çox da alçatdıqları xanım müəllimələrimizdir. O qədər qeyrətli namuslu xanım müəllimələrimiz var ki, onları təhrik edirlər. Onları vadar edirlər ki, bülletənləri orasında, burasında gizlətməklə, gətsinlər, töksünlər, xəlvətcə qutunun içində nədən filan kəs çıxmalıdır. Yəni, bu seçki qaydalarının, qanunlarının pozulmasıdır. Eyni zamanda, necə deyərlər, o adamların özlərinin şəxsiyyətinin alçalması deməkdir, yəni məmurlar tərəfindən alçaldılması deməkdir və üstəlik xalqın gözündən salınması deməkdir.
çok təəssüf eləyirəm ki, həmin bizim müəllimələr, ziyalılar, konkret müəllimlərin üstündə danışdım. Müəllimələr, müəllimlər eyni zamanda bunu etdiklərinin fərqinə varmırlar ki, biz millətin gözündən düşürük, bugünün sabahı var. 5 ildən, 10 ildən sonra, biz bu dünyadan köçəndən sonra bizim uşaqlarımız xalqın içində üzü tükücəli olacaqlar. Nəhayət ki, hakimiyyət dəyişəcək, haçansa. O hakimiyyət, onsuz da yeni gələn hakimiyyət özündən qabaq ki, hakimiyyəti daim qamçılayır ki, bütün problemləri bu qoyub gedib, mən gəlmişəm, hələ mənə bir 5 il yox, bir 15 il, 20 il vaxt lazımdır ki, problemləri həll edeyim. Yəni, bu müstəvidə qururlar öz fəaliyyətlərini. Ancaq bunu həmin ziyalılar başa düşmürlər ki, yəni bu vəziyyətin yaranmasında ilkin mərhələdə bu vəziyyətin yaranmasının səbəbkarları bunlardır. Niyə görə ziyalılarımız suskundular? Niyə görə ziyalılarımız ancaq yaltaqlanmaqla məşğuldular? Müəllim məktəb direktoruna yaltaqlanır, məktəb direktoru təhsil şöbəsinin müdürünə yaltaqlanır, təhsil şöbəsinin müdürü özünə yuxarıki məmurlara və zəncirvari şəkildə bu yaltaqlığı xalqın içərisində elə bir həddə çatdırırlar ki, mən onlara ziyalı deyə bilmirəm. Elə yer gəlmişkən, Yazılar Birliyinin üzvü olan yazılar, şairlər bu cəmiyyət üçün bir töhfə verdiyini görürsünüzmü? Onlar bu xalqın səsini hakimiyyətə çatdıra bilirlərmi? Deməli, bu ümumiyyətlə Yazılar Birliyinin üzvləri də, Jurnalistlər Birliyinin üzvləri də, bütün jurnalistlər də, ondan sonra həkimlər də, bütün ziyalıların hamısı, yəni bu saat eyni vəziyyətdə demək olar ki. Yazılar Birliyi Sovet dövründən yaradılmış, köhnəlmiş, sınıq salxaq avtomobilin üzərində hərəkət edən bir quruma bənzəyir. Yazılar Birliyində rüşvət olur başalıb gedir. Axı, xalqın ziyalısı ziyalı nur deməkdir. Xalqın ziyalısı xalqın önündə olmalıdır. Xalqa yol göstərən olmalıdır. Yazılar Birliyində hamısı nə bilim, nətər deyim, üzr istəyirəm, pis də çıxmasın. Hamısı boynu yoğunlar. Ora girirlər, ümumiyyətlə, o Yazılar Birliyində rəhbər vəzifəyə. Keçəndən sonra hamısı boynu yoğunlaşır, başdan eyni olur. Bu adamlar üstəlik də sanki ora ikinci bir milli məclis, Yazılar Birliyi. Üstəlik durub hələ bir xalqın xeyrinə bir söz danışmaq əvəzinə, ondan sonra xalqa xeyir verəcək bir 5-3 kəlmə söz deməyə əvəzinə və yaxud şeirlərində bunu hallandırmaq əvəzinə hələ onların şeirlərinə, yazdığı yazılara baxanda, oxuyanda o da kirayət hissi oyadır ki, sanki xalqı barmaqlarına doluyurlar. Bu baxımdan Yazıçılar Birliyindən çox narazıyam. Birliyin başında durur yazıçı Anar Rızayev. Böyük hörmətimiz var, amma vaxtında xətir hörməti itirməmiş. Ondan sonra nüfuzdan düşməmiş. O nüfuzu gələcək nəsillərin nəzərində o nüfuzu qorumaq üçün vaxtında getmək lazımdır. Qardaş, bu sənin atan mülkün deyil Yazıçılar Birliyi. Artıq sən 90 yaşa çatırsın. Qardaş, istefa ver, çıx get də. Oranı Yazıçılar Birliyinin üzvlərinin çoxları mənimlə söhbətlərində deyirlər ki, bu ölülərin yuvaq yeridir bura. Burada mütləq hansısa istəyir sədr olsun, istəyir katib olsun. Fikrət Qoca, Allah rəhmət eləsin, ölənə rəhmət oxuyarlar. Oradan köçdü dünyadan, bu dünyadan köçdü o biri dünyaya, xırıldaya xırıldaya. Belə olmaz ya qardaş, sən xalq şairisin. Əvvəla yataqlıq şeirlərini az yazmaq lazım. Ölkə prezidentindən nəysə bir təmanına qopartmaqdan ötürün. Bir prezident təqaidi almaqdan ötürün. Yazıçılarımız, şairlərimiz hamısı qoşulublar yarışa. Yarışırlar ki, görüm, flakestdən bu, məsələn, bu üzvdən qabaq mən alım. Oradan neçə qəbul olmuş gənc yazarlardan neçəsi gəldi mənim yanıma ki, bax bu nəşriyyatda, yenə də ad çəkməyəcəm. Gəldi yanıma ki, məlum, mən neçə ildə oranın üzvüyəm, flankəsi üçüncü dəfə alır, ikinci dəfə alır. Deyirəm, mənim də adımı yazan təqayüdə, prezident təqayüdünü yazmırlar, deyirlər ki, hələ sən gözlə, növbə gözlə. 50%-in götürürlər o verdikləri prezident təqayüdünü. Bu hara yazılıb, bu nə qanunun nizamlanır, bu necə Yazıçılar Birliyidir, xalq bunlardan nə görsün, nə götürsün. Ona görə də xalq bu vəziyyətdədir. Xalqın bu vəziyyətdə düşməsin, əsas günahkarlar xalqın ziyalılarıdır. Tək müəllimlər yox, müəllimlər də, Yazıçılar Birliyinin üzvləri də, Jurnalistlər Birliyinin üzvləri, hamısı cib müxalifətinə çevrilib. Cib jurnalistlərinə çevrilibdir. Nədir? Jurnalistlər üçün tikilmiş binalarda
nədir? Əflatun Amaşov, bir də nə idi o? Vüqar Səfərli, Çil Defənin sədri. Bir şotka bığından da yağlayıb çıxırdı etirərə ki, belədir, filandır, qanun budur, qayda budur. Amma orada reallıqda gedəndə baxanda baxıb görürdün ki, qardaş, burada rüşvət əsas rol oynayan rüşvətdir. Burada məsələn bir nəşriyyatdan da alanlar var idi. Əvvəl andı ki, içdi ki, bir iki dəfə ki, valla bir qəpik də verməmişəm, özləri məcburən məni çarpılır. Güya bir fenomen bir insandır bu. Axırda mən onu sübut elədim ki, sən yalan danışsın. İndi də heç onlar bəziləri orada yaşaya bilmirlər. Çünki binalar tikiləndə suvağın altıyla şunurlar çəkib orada kameralar quraşdırılıb ki, görək jurnalistlər dövlət əleyhinə danışacaq yoxsa danışmayacaq. Dövlətin yaxşısını da danışıram, pisini də danışıram. Yəni pisin danışıram ona görə ki, tənqid edirəm bir dövlətin dostu kimi, dostu olan ziyalı kimi tənqid edirəm ki, ay mənim dövlətim, ay mənim dövlətimin rəhbəri, xahiş edirəm. Yəni səsimi sənin səsinə qatıram ki, bu şeyləri düzəltsəz daha yaxşı olar. Millətimiz də belə ağır duruma düşməz. Yəni bu baxımdan ziyalılarımız da hamısı bu vəziyyətdədir. Yaqın müəllim, müəllimlərdən danışdınız biraz öncə. Elə yer gəlmişkən, yəqin ki, mətbuatı izləyirsiniz. Bir neçə gün öncə Sumqayıtda yerləşən 32 saylı məktəbin direktorunun, eyni zamanda Bakı şəhərində yerləşən 45 saylı məktəbin direktorunun rüşvət almasıyla bağlı səs yazıları yayıldı. Bununla bağlı ölçü götürüləcəyi də mətbuatda açıqlandı. Eyni zamanda onu da müşahidə etdiniz, yəqin ki, Pişar qəsəbəsində 112 saylı məktəbdə bir şagird digərini amansızca necə döydü. Bu məktəbdə təhsil mərkəzində baş verən bu hadisələr nədən qaynaqlanır? Bundan əvvəlki təhsil naziri Mikayıl Cabbarovun dövründə vəziyyət yaxşı idi, yoxsa indi Emin Əmullayevin nazir olduğu indiki vaxtda? Heç nə əvvəlki nazirin dövründə, nə də indiki nazirin dövründə heç nə də vəziyyət yaxşı deyil. Durum bərbat vəziyyətdədir. 1992-ci ildə Azərbaycan Xalq Cəbhəsinin hakimiyyətə gələndən sonra ümumiyyətlə bu test üsulunun Azərbaycanda gətirilməsi, digər məsələlər, təhsildə olan islahatlar, Vurğun rəhmətli Vurğun Əyyubun dövründə mən əvvəlki çıxışlarımda da demişəm ki, mən heç bir partiyanın üzvü deyiləm. Nə müxalifət deyiləm, nə hakimiyyətin üzvü deyiləm. Sadəcə xalqımın müstəqil bir ziyalısı kimi mən sözümü deyirəm. Bir dənə o dövrdə mən gördüm vəziyyətin müəyyən qədər düzəlməsini. Ondan bəri bu YAP hakimiyyəti hakimiyyətə gələndən sonra ümumiyyətlə təhsil bərbat vəziyyətə düşüb. Rüşvət son həddə sanki o yerin azon təbəqəsi var da, o deyir, qara deşik deyirlər, hansı ki o qədər tüstü buraxılıb ki yer kürəsində, o qədər tüstü nə bilim ümumiyyətlə buraxılıb ki o azon dəliyi deşilibdir və ilbəil böyüyür. Bizim Azərbaycanın təhsil sistemində olan rüşvət də bax o səviyyədə, təhsil bərbat vəziyyətdədir. Mən o siz dediyiniz faktların hər ikisinə diqqətlə yanaşıb yalnız onu deyə bilərəm ki, məktəblərdə mən demirəm hamısında, elə məktəb direktorları var ki, tanıdığımların içərisində tutaq ki, bir 50 dənə məktəb direktoru tanıyıransa, onun içərisində bir 5 nəfəri, bir 10% da o rüşvətlə işləmir. Belələri var. Ancaq ümumilikdə götürəndə, deməli, 90% yenə də rüşvət, müxtəlif formada rüşvətlər qəbul eləməklə yenə də yəni, öz hərəkətlərini davam etdirirlər. İkinci bir tərəfdən, o, həmin siz dediyiniz Sumqayıtda baş verən hadisələrin əlaqədar mən onu qeyd eləmək istəyirəm ki, bu tək Sumqayıtda deyil, məktəblərin çoxunda belə hadisələr cərəyan edir. Mən bir dəfə Avropa Türk Liseyinə getmişdim. Keçən il bu İçərişəhər metrosunun yaxınlığında yerləşir. Mən koridora girəndə dəhşətə gəldim. Şagirdlər müəllimin belinə tullanırlar. Bu hadisə öz üstüyəm. Pişarda 112 saylı məktəbdə olub. Sumqayıtda olan məktəb direktorunun səsi yazısıdır. Dəhşətə gəldim ki, müəllim yəni o iqtidarda deyil ki, şagirdə irad tutsun, şagirdi sakitləşdirsin. Bu nəyin göstəricisidir? Bu onu göstərir ki, məktəbdə təlim tərbiyə həddən artıq zəifdir, təhsil sıfıra bərabərdir, təhsilin faydalı iş əmsalı orta məktəblərdə sıfıra bərabərdir. Nədən deyirəm? Ondan deyirəm ki, gəlin bax bir jurnalist araşdırması aparaq. Mən özüm müəyyən dairədə o araşdırmanı aparmışam, məktəbləri bitirmiş şagirdlərin qoy bir 5 nəfəri, 3 nəfəri
öz bilik səviyyəsi ilə geçsin, ali məktəblərə qəbul olsun və yaxud texnikumlara qəbul olsun. O qəbul olan uşaqların 90%-i Şaban müəllim 90% repetitor dəzgahından keçəndən sonra ali məktəblərə qəbul olur. Əcəba belədirsə, onda bu məktəblər nəyə lazımdır? Məktəblərdə rüşvət alıb baş gedirsə, məktəblərdə şagird şagirdi döyürsə, şagird nəyin ki, əvvələ vardı ki, məsələn, müəllim şagirdi tənbih edirdi də, ya şuluqluq saldığına görə, ya dərsin bilmədiyinə görə, şapalaqlıydı müəllim bizim dövrümüzdə. Biz də müəllimə ilahi varlıq gözü ilə baxırdıq. Küçədə gedəndə görürdük müəllim qarşıdan gəlir, yolun kənarından çəkilib papağımızı başımızdan çıxardıb siz bir əsgər kimi dayanırdıq ki, müəllim gəlir qarşıdan. Sanki bir ilahi varlıq idi müəllimə biz, yəni o gözlə baxırdıq. Amma indi bayaq dediyim kimi, Avropa Türk liseyində şagird müəllimin belinə tullanır. Sumqayıtda 112 saylı orta məktəbdə, Pişağda 112 saylı məktəbdə. 112 saylı məktəbdə. Gör təlim tərbiyənin gör hansı həddədir ki, uşaq uşağı döyür. Uşağın biri boyca o birisindən 20 santimetr gödək deyil. Bu balaca uşaq, baxmayaraq ki, yeni sinifdə oxuyurlar. O böyük uşağı salıb şillə təpiyin altına döyür, yumruqla, təpiyinlə döyür. O da mal kimi gözün deyir, ona əl qaldırmır. Ətrafdakılar da ona bir təhrik edir bunu. Ətrafdakılar da sanki bir tamaşaya baxırlar, evet. Sanki bir köyüne baxırlar. Müdaxilə edib aralamaq əvəzinə. Onu çəkən o vicdansız da, onu çəkmə, yəni bir vicdansız çəkirdisə, bir sinif yoldaşı olan başqa bir vicdanı olsaydı, onları aralayardı. İmkan verməzdi ona qədər yumruq təpiyi vursun. Eyni zamanda müəllimin buna məktəb direktorun müəllim cəzalandırılıb, nə bilim uşaqlar barışdırılıb. Nə demək uşaqların barışdırılması? Uşağı barışdırmaq yox, birinci növbədə məktəbdə, orta məktəbdə təlim tərbiyə qaydalarını, nizam-intizamı düzəltmək lazımdır ki, uşaqlar bilməlidir ki, burada bu hərəkəti etmək olmaz. Müəllim deyir ki, uşaqları barışdırmışıq, bunlar dost demişlər, nə bilim. Mən sosial şəbəkələrdə rast gəldim. Ayıbdır. Biabırçılıqdır bu. O məktəb direktoru sanki o, yəni o nizam-intizamın qurulmamasına görə məktəb direktorunun özü cinayət məsuliyyətinə cəlb olunmalıdır. O uşağın hərçənd ki, yaşı düşmür cinayət məsuliyyətinə cəlb olunmalı. Ona cavabdeh olan şəxslər o məsuliyyət daşımalıdır. Yağım müəllim, bilirəm, Qarabağla bağlı da danışmaq istəyirsiniz. Ürəyiniz doludur bu mövzuda, fikirlərinizi bölüşmək istəyirsiniz. Bilirsiniz ki, bugünlərdə Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan ilk dəfə Ermənistanın baş naziri Nikol Paşinyanla Praqada görüşdülər. Bu görüşdən sonra bir gözləntiniz varmı? Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalana bilərmi? Prezident İlham Əliyevin də bu səbqidə açıqlamaları var ki, ilin sonuna kimi münasibətlər normallaşa bilər. Siz nə gözləyirsiniz? Şaman bəy, deməli torpaqlarımızın işğalından öncə biz mən orta məktəbdə müəllim işləyirdim. Siyasətində məşğul olmurdum. Amma torpaqlarımızın işğal olunması özdə o cürə vəhşiliklə işğal olunması, insanları vahimiyə salıb qaçırmaq üçün ermənilərin törətdiyi o vəhşiliklər və eyni zamanda rusların silahlarından, sursatlarından, dəstəyindən istifadə etmələrindən sonra artıq biz torpaqlarımızı itirəndən sonra mən 4 il yarım Beləsvarda Çadır şəhərində yaşamışam. Və orada zülümlər görmüşəm. İnsanların nə vəziyyətdə yaşamalarını görmüşəm. Sən təsəvvür elə ki, vaxtilə rəhbər vəzifədə işləyən adam rayonun ən az maaş alan fəhləsi ilə bərabər gəlib orada İranlıların gətirib Cənubi Azərbaycandan gəlmiş o avtomobilləri əl açırdılar ki, mənə də bir bağlama çörəkdir. Yəni insanların hamısı orada bərabərləşmişdi. Sanki Allahın o dərgahını biz orada çatmışdıq. Orada onlar qandılar o vaxtilə rayonda indiki məmurlar kimi xalqa zülm eləyən o rəhbər vəzifədə olan adamlar. Hansı rayondasınız? Siz mən, o qaçqın düşərgəsində olmuşsunuz? Mən Cəbrayıl rayonundan Böyük Mərcanlı kəndindənəm və Biləsuvar rayonunun ərazisində salınmış 4 saylı Çadır şəhərciyinin sakini olmuşam. 4 il 6 ay. Sonra xəstəliyimlə əlaqədar köçdüm gəldim Bakıya. Amma mən həmin dövrlərdə də elə eyni cürə mən heç vaxtı haqqın ayağına verməmişəm. Həmişə haqqın tərəfində olmuşam, haqsızlığa qarşı mübarizə aparmışam. Onun üstündə mənə irad tutanlar da olublar, mənə hədə-qorxu gələnlər də olublar. Hakim qüvvələr, o vaxtki hakimiyyətdə olanlar,
Amma onunla bərabər mən mübarizə yolumdan heç vaxt çəkilməmişəm. Ona görə də o vətəndaşlar Bilasparxanındakı o Çadı şəhərcində yaşayan məcbur köçkünlərin çox hissəsi görürdüm ki, mənim yanıma şikayətə gəlirlər. Deyirdim ki, axı mən elə bir səlahiyyətə sahib deyiləm ki, sizin vəziyyətinizi mən düzəldim. Sadəcə sözümü deyirəm, sizə dəstək verirəm. Yəni elə o vaxt da, indi də bu insanlar hələ başa düşmürlər. Sanki insanlarımız nətər deyim, o qədər qorxulub ki, ondan sonra yataqlığa məhkum edilib sanki. Hamı bilir ki, yataqlanmasan qardaş, heç bir şey əldə eləmək olmur. Mümkün deyil ha. Gərək yaxşı yataqlanmağı bacarasan ki, sən istədiyin heç olmasa bir 50%-nə nail olasan. Yəni bu da respublikadakı bu ictimai siyasi vəziyyətin, yəni öz qaydasında olmamasının göstəricisidir. Elə eyni cürədə indi davam eləyir. Məndən də ağsaqqal kişilər var. Məsələn, indi Qovu parkda mən gedəndə görürəm, parkın içərisində gecələr çıxıram, biraz gəzinirəm. Görürsən, qarşıma çıxanda elə əyilib adamın qarşısında ağsaqqal kişi, 80 yaşında, 85 yaşında. Mən kiməm? Bir jurnalist babiyam, bir qələm adamıyam, şair babiyam. Çıxışlarıma baxırlar yəqin ki, bu sosial şəbəkələrdə yazdığım şeirlərə baxırlar, gəlirlər səhifəmdə görürlər, baxırlar ki, haqq adamıyam da. Ona görə məndən soruşurlar ki, müəllim, bu nə vaxta qədər davam edəcək? Müəllim, acından qırılırım. Bax, bunu mənə deyirlər. Özlə belə o Aşıq Mallanın kinosunda o nə deyir, bəyin qarşısında o nökər əyilir. Ya, bax, belə, hamam. Bax, millətimiz bu saat o vəziyyət. Millətin hamısı o vəziyyətdədir. Tutaq ki, məmurları çıxmaq şərti ilə bu da əhalinin bir 5%-ni, qoy 10%-ni təşkil eləsin. Qoy da 10%-ni təşkil eləsin, əhalinin 90%-i pis vəziyyətdədir. Adamın ürəyi ağrıyır. Münasibətlər normallaşacaqmı? Bir gözləntiniz varmı? Mən o sualı siz bəlkə sualı dediniz, mən elə daxildən danışdım. Ancaq dünənki Praqada, yəni o siyasət söhbətini ona görə dedim ki, torpaqlarımızın işğalından sonra elə özümüzdən asılı olmadan həyat bizim məcbur elədi ki, biz özümüz də siyasi mövzuda düşünək, bir nəsə sözümüzü deyək. İndi artıq o vaxtdan 30 ilə yaxın vaxt keçibdi. Düzdür, mən siyasi icmalçı deyiləm. Amma siyasi mövzularda da danışmağı da sevirəm və eyni zamanda deməyə də bacarıram. Dünən Praqada keçirilən deməli o görüşlə bağlı, hansı ki onun Charles Michel-lə Avropa parlamentin prezidenti də səfirləmişdi. Avropa Şurasının prezidenti. Avropa Şurasının prezidenti, bir də Macron bunu təşkilləmişdilər. Deməli, ancaq orada görüşdə əvvəlcə Erdoğandı, İlham Əliyevdi, bir də Macaristanın baş naziri Orbandı, bir də Paşinyan. 4 nəfər var idi əvvəl stol arxasında. Onlar görüşəndə söhbət eləyəndə Macronun ora gəlib müdaxilə Erdoğanın biləyindən tutandan sonra mən maraqlandım. Baxdım, gördüm ki, elə bu görüşü bunlar təşkil edir. Charles Michel də fransızdır, mən dediyimə görə. Macronla Michel təşkilləyib. Burada mən nəyi görürüm? Öz fikirlərimi demək istəyirəm. Sosial şəbəkələrdə belə şeyləri deməndir. Allah eləsin, sülhə gəlsinlər və sülh müqaviləsi bağlansın. Ancaq mən indiki vəziyyətdən mən sülh bağlanmasının tərəfdarı deyiləm. Niyə? Ona görə ki, Ermənistan 30 il bundan qabaqdan, hələ 30 ildə yox, haradaysa 34 il bundan qabaq, 1988-ci il hadisələrdən başlayaraq, İndiki dövrə qədər bu 34 il müddətində deməli Ermənistanın tərk ərazi hüdudları daxilində bir dənə türk millətindən yaşayan adam qoymayıblar. Hamısını qovub müxtəlif variantlarla, kimlərisə öldürməklə, kimləri turbanın içində yığıb ağzını sparkalayıb yandırmaqla, yəni vahimə yarada-yarada gözün çıxartmaqla, meyitlərin başının dərisini soymaqla, ürəyin çıxartmaqla, belə-belə də ümumiyyətlə insanlarda vahimə yaradıblar ki, hamı qaçsın, canını qurtarmağın dərdinə qalsın. Və ona da nail olublar. Monoetnik bir dənə respublikaya çevrilib Ermənistan. Elədir. Onun hal-hazırda hüdudları daxilində olan o 29,7 min kvadrat kilometr, yəni 30 min kvadrat kilometrə yaxın ərazinin də hamısı bizim Azərbaycan torpaqlarıdır, qədim Azərbaycan torpaqlarıdır. Yaxşı, indi deyil, bizim lap belə hakimiyyət, ölkə prezidenti də, ondan sonra xarici işlər naziri çıxıb, deyirlər ki, Sovet dövründəki xəritələr nəzərə alınacaq. Mən bunun bir ziyalı kimi, bir Azərbaycan türk kimi mən qətiyyən qane eləmir. Ona görə qane eləmir ki,
en azından 1920'ci il, 18-20'ci illerde demokratik cumhuriyet dövründe İrəvan xanlığı bağışlanmıştı ermənilere. 9000 kvadrat kilometre. Qalan torpaqlar sonra 200'lü Sovet rejiminin faşist, kırmızı faşist o 70-69 yılda devam edilen Sovet rejiminin şərəfsizliği ucbatından hissə-hissə Azərbaycandan alınarak verilibdi Ermənistan'a. Və 9000 kvadrat kilometre ara 30000 kvadrat kilometre ara. 21000 kilometre əlavə torpağımızı zəbt edirlər. Bizimkilər də çıxıb deyirlər ki, biz Sovet xəritələrini çıxardırıq, onu ilə həll edəcəyik. Niyə qardaş? Nəyə görə? Mənim torpağım niyə? Qazanın yerdi kəndi hanı? Dağlıq Qarabağda məsələ həll olunmayıb hələ. Azərbaycan xalqının qırmızı çizgisi olan Xocalı alınmayıb hələ. Xankəndində ermənilər yaşayır. 44 günlük savaşda hamısı qaçmışdı. Orada bəzi o dükanda mallarını qorumaq üçün dükançılar, nə bilim 5-6 əsgər qalmışdı. Hamısı qaçıb getmişdi. Nə üçün getdilər Ermənistandan, İrəvandan yığdılar avtobusları, qaytardılar, gətdilər bir daha aradan hamısı tökdülər Azərbaycan torpaqlarına. Qaçmışdı daha faktı ki. Yox idi ermənilər artıq. Niyə elədilər? Mən şəxsən həmin gecə, o həmin bəyannamə imzalanan gecəsi mən mini infarkt keçirmişəm. Qardaşım, onda mən çıxdım elə cəmaatın içində də dedim. Dedim ki, ölkə prezidentin İlham Əliyevin bura qədər bu böyük vətən savaşında o dəmir yumruq siyasətini mən dəstəklədim. Amma burada bunu dəstəkləmirəm. Dedilər, niyə? Hansı ki, onda Rus qoşunlarının Azərbaycana girməsinə görə deməli Qovparkda, mənim yaşadığım masivdə, eyni zamanda Bakı küçələrində də gördüm. Türkiyə, Azərbaycan bayraqları ilə bərabər Rus bayrağı da qaldırılmış. Necə edir bu millət hələ də dərk eləmir ki, Türkün bir nömrəli düşməni Rus faşizmidir. Baxın, Yakutiya, Qazaxıstan, ondan sonra Özbəkistan, Türkmenistan sanki böyük bir əcdahaydı Rusiya. Sovet, Çar Rusiyası dövrünün üzvləri. Unutmuşdu bu ölkələri, bu xalqları. Qazaxıstan ərazisinə görə dünyanın 10-cu ölkəsidir, qardaşım. Bu az udubdu bunu. İndi gəldi nəsə parçalandı da Qazaxıstan müstəqillik kazandı. Biz müstəqillik kazandıq. Elə Sovet İttifaqının dağılmasının bünövrəsi də Dağlıq Qarabağdan qoyuldu. Yəni bizim qəhrəmanlığımız sayəsində ilk qılcım bizdən getdi və Sovet İttifaqı dağıldı. Dağılandan sonra biz nə üçün bu Sovet İttifaqı artıq yoxdur. Ölüb yerə gömülmüş bir deməli keçmiş qurumdur. İndi biz Sovetli xəritəsi ilə niyə görə biz bəhs eləməliyik? Yerə gəlmişkən deyim ki, ilkin razılaşmaya görə Praqada 1991-ci il Almata bəyannaməsinə görə Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü tanıyıbdır ilkin olaraq. Yəni həmin bəyannamə əsasında sülh sazişi də imzalana bilər göründüyü qədər. Şamo bəy, deməli bu ermənilər mətbuatda yazılanlara istinad edib. Aydındır. Ermənilər, mən onlara millət demirəm, bunlar məxluqdur. Bunlar yəni elə bir məxluqdur ki, dünyanın bütün dahilərinin hamısının sözlərində görürsən ki, bir cümlə ilə şeirlərində də görürsən ermənilər haqqında söz poetik şəkildə söyləyən şairlər də olubdur dünya səviyyəsində. Qardaş, bunları Roma imperiyasından tutmuş üzvləri bu dahilərin sözlərinin hamısına baxanda görürsən ki, bu millətə millət deyən, bunlara yaxşı bir insan deyən mən bir dahi görməmişəm. Hamısı qamçılayır ki, bunlar belə iyrənç bir məxluqlardır. Bunlar öz arvadların, digər yad ölkələrin, ölkə rəhbərlərinə peşkəş edən bir iyrənç məxluqlardır. Budur, budur. Yəni, onu da qeyd edeyim ki, bizim tarixçilər Azərbaycan tarixçilər. Azərbaycan tarixin heç vaxt düz yazmıyıblar. Həmişə mövcud olan, həmin dövrdə mövcud olan deməli, dövlət rəhbərinin hökminə, zəhminlə, tapşırığı ilə yazılıbdır dün tariximiz. Ona görə də xaricilər də baxırlar, görürlər ki, bir tarixçimiz belə yazır, digər tarixçimiz belə yazıbdır, hər dövrdə bir cürə yazılıbdır. Heç o qədər ermənilər yalanların dünya səviyyəsini həyata keçirdilər ki, artıq bizim millətin içərisində də özümüz-özümüzə şübhələnir ki, biz kimik? Yaqın bəlkə də ermənilər düz deyir. Görün, bizim millətin içində nə qədər Rus başlar, Fars başlar, ondan sonra erməni başlar, hay başlar, fransız başlar, doludur içimiz. Elədir. Qardaş, sözü deyirsən, az qalırlar ki, adamı öldürsünlər. Vicdansız, sən əgər Türk millətisənsə, indi Azərbaycan məkan adıdır da. Bəli. Azərbaycan adında xalq yox da axı. Türkük, biz də Türkük. Bəli. Başqa görürüm, sən Azərbaycan Türküsənsə, sən nə üçün Farsı, Rusu, Hayı, nə bilim, Fransızı dəstəkləməlisən?
Abi zaman zaman gördük de biz Qarabağda müharibə gedəndə biz o ön cəbhədə döyüşən əskərlərimizə yardımlar aparırdıq. Geyim əşyaları, qida məhsulları, siqaret, belə şeylər aparırdıq əskərlərimizə, mənəvi dəstək olurduq da, maddi mənəvi dəstək olurduq. Mən onların ermənilərin alınmış səngərlərində, bizimkilər alınmış səngərlərində, İran Fars əlifbası ilə yazılmış İran konservaları, nə bilim çörək buketləri, nələr nələr biz nələr görməmişik orada. Çox şey görmüşük. Eyni zamanda ruslar. Bunun nə vaxta qədər biz bu millətə biz necə başa salaq ki? Ay millət, biz Türk millət, Türk xalqıyıq. Biz Türküyük. Türk yalnız özünə qayıdanda böyük olur. Türk yalnız bir-birinə dəstək olanda böyük olur. Parçalayıblar müxtəlif xalqlara, bunun hamısı Qazaxıstanı da, Özbəki də, ondan sonra Türkməni də, Qırğızı da, Azərbaycanlısı da, Uyğuru da, Osmanlı Türkləri də, hamısı Türk millətidir. Bunları zaman zaman müxtəlif, yəni Rusiyanın, birinci növbədə Rusiyanın deməli, fəaliyyəti nəticəsində, işğalçılıq siyasəti nəticəsində, acgöz bir millətdir də, doymur bunlar. Bunların ərazisi, Türkiyənin ərazisi qədər bir knyazlıqları olub vaxtı ilə. Zaman zaman özümüzkilərin əli ilə həmişə özümüzə qənim kəsiblər, torpaqları ələ keçiriblər. Yəni vaxtı ilə bir 33 milyon kvadrat kilometr əraziyə malik olan bu Osmanlı imperiyası, tək Osmanlı imperiyasının olmuyor bu o qədər ərazi, yəni türklərin nəzarət elədiyi ərazilər 33 milyon kvadrat kilometr olub. İstər hətta Əmir Teymurun dövründə 40 milyon kvadrat kilometrə əraziyə qalxıbdır, həmin ərazilər türklərin nəzarət altında olub. Hani indi o torpaqlar? Ondan balaca bir, ya nə yaxşı kərə, bir 777 min kvadrat kilometr ərazisi olan Türkiyə qalıb. İndi o da zaman zaman Amerikanın yedəyində getdi. İndi çox şükürlər olsun ki, nəhayət ki, Amerika o F-35 təyyarələrini verməməyin üstündə Türkiyə özünə gəldi ki, mən vaxtilə dünyanın hegemon dövləti olmuşam. Və belə qüdrətli bir xalqım var. Mən özüm istehsal eləməliyəm bu hərbi maşınları. İndi də istehsal eləyir, indi dünyaya meydan oxuyur. Və qaldı ki, bu deməli, Macronla Charles Michel'in təşkil elədiyi o barış məclisinə, hansı ki orada Nikol Paşinyan bir kəf otursa da, mənə elə gəlir ki, həmin barış, əgər o barış sülh müqaviləsi ilə nəticələnəcəksə, bu Paşinyan qələbəsi sayıram mən. Çünki bizim içimizdə hələ də həmən ermənilər, erməni terroristləri hələ durur Dağlıq Qarabağın ərazisində. Xocalımız öz əlimizdə deyil, bir gecədə 613 nəfər sakini şəhid edilmiş Xocalı öz əlimizdə deyil, ala bilmirik. Bu da burada da Rusiyanın 200-lü bir siyasəti var. Biz ala-ala gedirdik, Şuşanı alan kimi məcbur elədi ki, qoşunu saldı Azərbaycanın daxilinə ki, burada dayanmalıdır. Ruslar Hadrut rayonu ilə Şuşa rayonunda 36 kəndin dəyişiblər. Azərbaycan xalqı ayağa qalxmasın deyə Xocalıya görə bir dənə Şuşanı bizə imkan verdi ki, biz onu alaq Şuşa şəhərini. Bir də Daşaltını. Amma qalan 36 kəndi yenə də sülh məramlıların nəzarət altında ermənilərin əlindədir. Qardaş, buna görə də mən olsaydım, ölkə prezidentin əvəzindən mən olsaydım, Allah eləməmiş. Olsaydım, mən həmin Putin ki göstəriş verdi Rus qoşunları Dağlıq Qarabağa yeridildi 10 may 2020-ci ildə. Bizim qələbəmizi əlimizdən oğurladı. Oğurladı. Müxtəlif söz verməklə belə olacaq, elə olacaq. Biz yəni yavaş-yavaş bunu qaytaracağıq. Kör kör görgü. Sən necə sülh məramlısan ki 1960 nəfər əvəzinə 20 min qoşunu gətirib yığmısan ora. Sülh məramlılarda tank nə bilim, qırıcı bombardımançı təyyarə olur bəyə. Uzaq başı bir BMP ilə, bir zirəli transportörlə gələrsən ora, öz o güllədən qorumaq üçün. Sən yığmışsan tank, top, tüfəng, şərəfsiz Putin. Sən yığıb töymüşsən ora, özdə bizim başımızda toğluyursan ki, Azərbaycanın bütövlüyün, nədir, torpaqların, Dağlıq Qarabağ güya Azərbaycanındır. Dağlıq Qarabağdan bir dənə Hadrut dönün, bir də Şuşa şəhərin verdin də bizə. Xocavənd biz də deyirik, bizdədir. Çünki Xocavənd rayonuna aid idi. Hadrut rayonu ilə Martuni rayonu. İndi onlar da deyir, Xocavənd də bizdədir. Belə olmaz. Yəni, qəti şəkildə o sülh barış məclisi yenidən belə bir saziş, sülh sazişi imzalayıb erməni şərəfsizləri heç zaman-zaman kiminsə qoltuğuna sığınmağına, dünən çörəyini yediyinə xalqa xəyanət eləyən erməniləri yenidən Türkiyənin Azərbaycan quyruğuna bağlamaq cəhdidir.
Macron da görür, o Charles Michel de görür, Rusya'nın özde bir saat birisiz ne durumdadır. Onlar da görürler ki vəziyyət nə yerdədir. Erməniyədəki ipə sapa yatmayan millətdir. Vaxtıyla Osmanlı İmperiyası dövründə Sadiq-i Milli deyirdilər adına, amma sonradan Osmanlıya necə xəyanət elədi? Gördü ki, Rusya İmperiyası daha güclənib keçdi onların tərəfinə. Bugün gördü ki, Rusya çökmək üzrədir, keçib də Amerikan tərəfinə. Belə şərəfsiz ikinci bir millət mən dünyada görməmişim, qardaş. Çox sağ olun, Yaqub müəllim, təşəkkür edirəm. Mən axırda bir şey demək istəyirəm. Hayların soy kökü hardan gəlir? Əslində qalanda ermənilər türk soylu millətdirlər. Amma haylar ki var, onlar Hindistan qaraçılardır. Bunlar necə olubdur? Gəlib hakimiyyəti bu Ermənistan ərazisində bunlar keçirdilər elə və indi hansı ki vaxtı ilə o ərazilər Alban çarlığı olubdur. O indi onlar da artıq haylaşdırıblar ermənilər. İndi ona görə də ya onlar da cığnırını çıxarda bilmir. Makedonlu İskəndər Hindistana səfərə çıxır, dirli suyunu tapıb içmək üçün, əbədət qazanmaq üçün. Gedəndə üçüncü darı qoşunla kəsir bunun qabağını. Bir dəfə burada döyüş olur və Makedonlu İskəndər qırır bunları. Keçir gedir Hindistana. Hindistanda dirli suyunu tapır, əbədət qazanmağın vəzində buyunuz çıxardır. Nə bilim, nələr, orada fil döyüşü də olur. Axırda orada dirli suyunu tapıb içib geri qaydanda üçüncü darı yenə kəsir. Nədir, Makedonlu İskəndərin qoşunun qabağı. İskəndər də qəzəblənir, deyir ki, qırın bunları. Hamısını qırırlar kişi tayfasını və özdə əmr verir ki, bütün Fars qızları hamısı Yunan əskərlərinin olmalıdır. Üzr istəyirəm bunu, tarixçilərimiz yazmırlar, amma mən deyirəm, xalq da bilsin. Həmin gecə 3-cü daranın bütün hərəmxanası ilə bərabər öz həyat yoldaşı və qız övladlarının hamısını özü götürür. Və bütün Fars qızlarının hamısına əmr verir ki, Yunan əskərləri zorlasınlar bunları. Bax, bu həmin Yunan əskərlərinin Fars qızlarının zorlamasından əmələ gələn məxluqlar, bax, bu hay və erməni törtöküntülərdir, hansı ki bu saat Ermənistanda belə ağır. Bunlar bicbala bir millətdir, qardaş. Bicbala millətdirlər. Bugün çörəyi yeyir, sənin özün kimi danışır, sənin qılığına girir, sabahki günü başqa bir himayədar tapan kimi yediyi qaba tüpürür, sənə də bir dənə elə bir zərbə yendirir ki, sən özünə gələ bilmirsən. Bu bir. İkincisi, millətimə bir tövsiyəm var. Ki, bu nə ömür, bu nə zülüm. Pərən-pərən düşüb elim, doğranmışam dilim-dilim, xoruldaya-xoruldaya. Ermənilər bu dünyada məhəl qoymur dosta ya da tələ qurur Avropada. Mırıldaya, mırıldaya. Asak yamı yedir yorga, qara gədə olub darğa, yol göstər ala qarğa, qarıldaya, qarıldaya. Lüzum var ki bunu bilək, şeytan olub huri mələk, düşmən bizə gəlir kələk, hırıldaya, hırıldaya. Yaqub məğrur deyir gödək, Qarabağı azad edək, gəlin doğma yurda gedək, gürüldaya, gürüldaya. Sağ olun, Yaqub müəllim, bir daha. Sağ olun.